Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Durovun Bakıda kimlə görüşdüyü bilindi. Telegram əyin həmdəsisi Pavel Durov Bakıda məşhur bloger Hüseyn Həsənov Hüseyn Qasanov ilə görüşüb. Mətbuat az xəbər verir ki, bununla bağlı Əsod ə Telegram kanalı məlumat yayıb. Qeyd edək ki, Pavel Durov avqustun 24-də Paris Hava Limanında saxlanılıb.